Məhəmməd Hüseyn Şəhriyarın bir neçə şeiri onun ömürgün yoldaşı Əzizə xanıma əsir edib. Yar qasidi şeiri də onlardan biridir. Söhbət məşhur Sən yarımın qasidisən, otur sənə çay demişəm misrasının olduğu əsərdən gedir. Sən gedəndən bəri mən cırıb attım şeirlərimi, bəxtiyar demişəm, şəhriyar demişəm. Yar qasidi şairin həyat yoldaşının vəfatından sonra yazılıb. Qasid sözünün mənası xəbər və ya məktub aparıb gətirən adam deməkdir. Bu kəlməyə sinonim olaraq bilirsiniz, elçi sözü var, çapar sözü var, onlar işlənir. Həmin şeirdə isə başa düşdüyünüz kimi Şəhriyarın qonağı Əzizə xanımın xəyalı idi. Hələlik növbəti dəfələrdə eşidilərə deyim.